16 yaşlı Azərbaycanlı boksçu Əli Ruşanov yəqin ki, bir çoxları kimi çempion olmaq istəyirdi. Yəqin hərdən bir düşünürdü ki, gələcəkdə Olimpiya oyunlarında, dünya və Avropa çempionatlarında iştirak edəcək, çempion olacaq və yaxud da hansısa medal qazanacaq. Ancaq vaxtsız vəfatı ilə bir çoxlarını sarsıtdı. Qabaqdan gələn yarış üçün Bakıya gəlmişdi və 6-7 dəqiqə ərzində rəqibi ilə ringdə sparring edirdi və bilmək olmaz hansısa zərbələr onun üçün ölümcül oldu və xəstəxanaya düşəndən sonra, müəyyən vaxtdan sonra vəfat etdi. İndi bu, belə deyim də, hadisəni araşdıracaqlar. Bizə yəqin ki, federasiyadan məlumat verəcəklər ki, nə problem idi. Allah rəhmət eləsin və üzümü tutub bir çox gənclərə və yeniyetmələrə demək istəyirəm ki, idman növünü seçin, idmanla məşğul olun. Ancaq həmişə öz sağlamlığınızı qoruyun və diqqətli olun özünüzə görə. Və ola bilər ki, seçdiyiniz hansısa idman sizə heç uyğun da deyil. Siz həm gələcəyinizi düşünməlisiniz, həm də ətrafınızı.